Hərbi Hava Qüvvələrində təlimlər keçirilib. Hərbi Hava Qüvvələrində döyüş təyyarələrlə təlim uçuşları Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il döyüş hazırlığı planına uyğun olaraq reallaşdırılıb. Təlimdə havaya qalxma və yerə inmə, kiçik və orta hündürlüklərdə çətin pilotaj manevrləri yerinə yetirilib. Həmçinin şərti düşmənə məxsus yerüstü hədəflərin koordinatlarının təyin edilməsi və hava kəşfiyyatının aparılması üzrə tapşırıqlar müvəffəqiyyətlə icra olunub.